تبارك الذي بيده الملك وهو على كل شيء. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Allah razı olsun kardeş. Sual aydın oldu. Ümumiyyətlə onu deyim ki, yəni demək ki və belə bir şey irad kimi irəli sürmək ki, biz əhl-i sünnə və cəma'a La ilahe illallahı deyib bu gözəl kəlmənin ehtiva etdiyi mənaya iman edib, lakin namaz qılmayan kəsləri təkfir etməməklə, əksinə onları müsəlman saymaqla onların başları altına bir növ yastıq qoyuruq, yəni onları rahatlayırıq. Təbii ki, bu yerində olmayan bir sözdür, yəni yersiz bir iraddır və həmçinin bu onların nəinki elmdən, hətta deyilən bir sözü qavramadan, yəni fəhimdən belə yoxsun olduqlarının dəlilidir. Doğrudan da bu hal çox qəribə haldır və müşahidə olunan bir haldır. Bu tip insanlarda görünən bir haldır, yəni söhbət təkfir bəlasına mübtala olan kəslərdən gedir. Görürsən ki, onlar çox vaxt, yəni deyilən adi bir sözü tərsinə başa düşürlər və başa düşmək istəmirlər. Bunun da bir neçə səbəbi ola bilər. Ola bilsin ya bu insanların doğrudan da elə düşüncə səviyyələri, yəni bu yerdədir, düşüncə qabiliyyətləri, yəni bu səviyyədədir. Təbii ki, bu da gözlənilən bir şeydir. Çünki elmdən, elm əhlindən, alimlərdən, elm tələbələrindən, onların elmindən, məclislərindən üz çevirən insanların sonda gəlib çıxacaqları hal vəziyyət elə bu olacaq. Ya da ki, ola bilsin insanlar qəlbi xəstə insanlardır və qərəzli insanlardır hər bir halda. Nə üçün bunu, yəni bu sualın cavabına məhz bu yöndən başladım? Çünki əslində onların bu iradları ona görə yersizdir ki, namaz qılmayan kafir deyil deyəndə, hansı ki bu əhl-i sünnə məzhəbinin cümhurunun rəyidir. Yəni, 14 əsr ərzində bu günəcən gəlib keçmiş əhl-i sünnə və cəma'a alimlərinin demək olar 80-85% bu rəydə olub. Bəlkə də 90%, hələ mən biraz az dedim. Yəni, alimlərin cümhuru bu rəydə olub. Məgər onlar deyəndə ki, namaz qılmayan kafir deyil, kim la ilahə illallah deyirsə, zahirən o bu dünyada müsəlmandır. Bu, əhl-i sünnə alimlərinin cümhurunun rəyidir. Məgər bunu deyənlər, yəni əhl-i sünnə alimlərinin cümhuru namaz qılmayanların başları altına yastıq qoyurlar? Yəni biz deyəndə ki, namaz qılmayan kafir deyil, yəni demiş oluruq ki, namaz qılmamaq olar və namaz qılmamaq yaxşı bir şeydir. Yəni bunu kim deyib? Əksinə o cahilləri də elə namaza dəvət edən bizik. Namazın fəziləti barədə dəstər keçən, kitablar, risalələr yazan, Allahın dinini, nurunu, Quran və sünnəni insanlara çatdıran bizik. Siz deyilsiniz, onsuz da siz işiniz gücünüz təkfirlə məşğul olmaqdır. Yəni ən rahatını tapmısınız, nə dəvətdə başınız ağramır, nə də bir şey. Heç bir şey. Onsuz da bunu deyən bizik, narahat olmayın. O namaz qılmayanların o dərdini də çəkən bizik. Onların halına yanan da bizi. Siz təkfir etmişsiniz, çəkilmişsiniz kənara. Biz təkfir etmirik, lakin onların namaza başlamaları üçün, Allah Azza və Cəllənin əmir və qadağallarına riayət etmələri üçün gecə-gündüz çalışırıq. Və çalışacaq da. Hər şeyə rəğmən. Yəni, bu nə anlayışdır? Yəni, məsələn, bu şeyin eynisini sənə deyə bilərəm. Yəni, mən deyə bilərəm ki, sənə, məsələn, sən namaz, oruz tutmayanı təkfir edirsən, deyəcəksən ki, yox. Yaxşı, həc etməyəni, zəkat verməyəni, qurban bayramında qurban kəsməyəni təkfir edirsən, deyəcəksən ki, yox. İndi sən oruz tutmayanı təkfir etmədin deyənə, yəni, müsəlman gördün deyənə, yəni, oruz tutmayanın başının altına yastıq qoydun, yəni, dedin ki,
kef elə geçsin, yəni Ramazanda oruç tutmaya bilərsən, yəni sən bunu demiş oldu. Görün bunların yəni düşüncə səviyyələrinə baxın. Görün yəni bunların düşüncə qabiliyyətləri nə yerdədir? Deyirlər ki, siz namaz qılmayanı təkfir etmirsinizsə, deməli namaz qılmayanların başının altına yastıq qoyursunuz. Onda sən də oruç tutmayanı təkfir etmirsənsə, deməli oruç tutmayan başının altına yastıq qoyursan? Təbii ki, yox. Biz şəri bir məsələnin hükmündən danışırıq. Bu bir. Yəni məsələnin birinci tərəfi. Və bunların bir də o şəri fəhimdən yoxsun olmalarının dəlillərindən birisi, bu da ikinci cavabımdır. Bunlar hələn bu yazıqlar dəvət məqamı ilə hökm məqamını bir-birindən ayıra bilmirlər. Yəni hansısa tələbə çıxıb hansısa bir məsələnin hökmündən danışanda, bu məsələ ola bilsin namaz qılmayan məsələsidir, oruz tutmayan məsələsidir, zəkat verməyən məsələsidir və ya zina edənin hökmüdür, şərab içənin hökmüdür və s. və ilaxır. Yəni hökm məqamında danışmaq başqa bir şeydir. Dəvət məqamında danışmaq başqa bir şeydir. Yəni bir tələbə çıxıb hər hansı bir şəri məsələnin hökmündən danışanda o məsələnin şəriətdə hökmü nədirsə onu bəyan edir. Bunun yeri ayrıdır. Amma bir də var dəvət məqamı. Təbii ki, sən dəvət məqamında hansısa cahilə, məsələn namaz qılmayan birisidir. Sən namaz qılmayan birisinə deməyəcəksən ki, namaz qılmayan müsəlmandır. Əgər la ilahə illallah kəlməsinə etiqad edirsənsə, bunu iqrar edirsənsə, elhamdülillah, sonda cənnətə gedəcəksən. Cəhənnəmdə əbədi qalmayacaqsan. Dəvət məqamında heç belə bir şey deyilər həmin adama? Əlbəttə ki, yox. Elə bunun dəlili sünnə. Peyğəmbər sallallahu aleyhi və səlləm Əbu Hüreyrəyə radiyallahu anhuya deyəndə ki və onu müjdələyəndə ki, yəni mənim ümmətimdən La ilahe illallah deyən kəslər sonda cənnətə girəcək. Yəni bir gün gələcək bu kəlmə onlara fayda verəcək. Abu Hüreyrə deyir ki, ey Allahın Rəsulu, bu kəlmə ilə onları müjdələyimmi? Allah Rəsul deyir, xeyr. Eşidər, güvənər və əməli tərk edərlər. Yəni dəvət məqamında bu söz deyilməz. Yəni bunlar hələn dəvət məqamında deyiləcək bir sözü ilə hökm məqamında deyiləcək sözü bir-birindən ayırd eləyə bilmirlər. Ona görə əslində bu hansısa bir tələbənin bu məsələ ilə əlaqəli danışan və yazan hansısa bir alimin problemi deyil. Yəni problem sözdə deyil, problem səndədir. Və bu da bu insanların başqa bir problemidir. Bu insanlar bir şeyi başa düşməyəndə, məsələn, elmdə ədəb var. Əgər mən bir kitab oxuyuram və ya bir alimi, bir elm əhlini dinləyirəmsə, əgər orada mənə nəysə anlaşılmaz gələndə, mən həmən problemi o kitabda, o danışanda axtarmıram. Özümdə axtarıram. Bu elmin ədəbidir. Deyirəm ki, ola bilsin mən düzgün başa düşmürəm. Problem məndədir. Bu insanlar problemi öz fəhimlərində görmürlər və elə bilirlər ki, hər şeyi bilirlər. Və xəbərləri yoxdur ki, şəriətdə ən sadə məsələləri fəhm etməkdən aciz olan kəslərdir. فبعزتك لأغوينهم أجمعين.